Bayaq siz dediniz ki, insan var çox alimdir, riyaziyyatçıdır, amma çox maraqsız insandır. Bizim də hər birimizin bir titulumuz var, bir adımız var. Birimiz müəllimik, birimiz iş adamıyıq, birimiz nə isə. Hərəmiz bir şeyik də. Amma bizdən o adımızı, statusumuzu, titulumuzu alanda ki, yerdə qalan özümüz ki qalırıq, insanın o ki dəyərləri qalır. Sizə görə insanda olmazsa olmaz o hansı dəyərlər olmalıdır insanda ki, hər zaman o sizdə olsun? Birincisi, çalışır kimi baxıllıq eləmə. Bizdə o indi dəbidədir, oturan kimi baxıllıq edir. Mən kökəm, bu arıqdır və yaxud mən bunu bilirəm, bu onu bilmir, bunun avtomobili var, mənim yoxdur. Bu gedib orada hardasa otura bilir, mən orada otura bilmirəm. Baxıllıq. O baxıllıq olmasa, elə bilin ki, bir 50% işlərimiz artıq düzələcək.